Yeni il yaxınlaşdıqca daxili turizmə üz tutanların sayı da artıb. Pandemiya bayram günlərini xaricdə keçirmək istəyənlərin arzularını hələ ki ürəklərində qoyur. Yeni omikron ştammı təhlükəsi əhalinin daha çox yerli imkanları dəyərləndirməyə vadar edib. Tələbatın çox olması istirahət mərkəzlərinin qiymətlərinə də təsirsiz ötüşməyib. Əksər otellər doludur, yer tapmaqsa müşkülə çevrilib. Mənim monitorinqlərdə onu göstərir ki, istər Quba Xaçma istiqamətində Qusar da daxil olmaqla, Şəki, Zaqatala, Qəbələ də daxil olmaqla yerlərdə müxtəlif məhdudiyyətlər müşahidə olunur və bəlkə də haqlı olaraq, yəni qiymətlərin də bahalığından deməli insanlar əndişələnirlər. Ancaq qeyd etmək istəyirəm ki, yəni bugünkü günə qədər yerlərlə bağlı onu deyə bilərik ki, yəni erkən rezervasiya kampaniyalarında iştirak edən müştərilər daha münasib yerlər əldə ediblər və tədricən kateqoriya yüksəldikcə də və yerlər məhdudlaşdıqca da bəzi mehmanxanalarda paket qiymətlər artıq alıcının imkanları daxilində deyil. Əhali daha çox şimal bölgəsi və dağlıq rayonlarda dincəlməyi seçir. Quba, Qusar, Şamaxı, İsmayıllı, Qəbələ, Şəki zonalarında yeni il keçirməyə üstünlük daha çoxdur. Şah Tatfandıq ərazilərində isə 5 ulduzlu otellərin qiyməti bir nəfər üçün bir gecə 500 manatdan yuxarıdır. Otellər Assosiasiyasından bildirildi ki, qiymətləri sahibkarlar müəyyənləşdirir. Onlara bununla bağlı hər hansı məhdudiyyət qoyulmur. Qiymət politikasına biz qarışmırıq. Otellər və sahibkarlar tələbata uyğun qiymətlərini tənzimləyirlər. Tələbat artdıqca təbii olaraq da qiymətlər artır. Biz müşahidə edirik ki, 5 ulduz otellərdə əsasən qiymətlər çox yüksəkdir, amma bu da tələbatın yüksək olduğu üçündür. Biz öz növbəmizdə təşviq edirik və gələcək illər üçün İstəyirik ki, daha çox kiçik və daha az ulduzlu otellərin sayı artsın və bazarda hər büdcəyə uyğun otel olsun. 3-4 ulduz səviyyəsində təbii ki, orada da qiymətlərdə artıq bugündən etibarən məhdudiyyətlər və qiymətlərin bahalığı müşahidə olunur. Düşünürəm ki, bu məsələ ilə bağlı ümumiyyətlə dövlət qurumları bu qiyməti tənzimləmirlər, çünki bu sərbəst bazar iqtisadiyyatıdır və nəzərə alsaq ki, pandemiya müddətində də həmin mərkəzlər çalışmamışlar, illərlə hazırladıqları kadrlar müxtəlif sahələrə keçmişlər və həmin müddətdə də bəzi hallarda, yəni xidmət sferasına Bakı şəhərindən də belə mütəxəssislər cəlb olunur ki, yəni sırf həmin o 30-undan 4-ünə qədər olan müddətdə xidmət göstərsin. Yəni bu da bilavasitə qiymətə təsir edən amillər içərisindədir. Ekspertlər bildirir ki, daxili turizmlə bağlı vəziyyəti düzəltmək üçün 2-3 ulduzlu otellərin sayını artırmaqla bərabər bu sahədə sahibkarlara güzəştlər tətbiq olunmalıdır. Onların maliyyə resurslarından çıxışı daha da asanlaşdırılmalıdır. Həmçinin daxili turizmlə bağlı xidmətin keyfiyyətinin artırılmasına və bu sahədə peşəkar kadrların işləməsinə ehtiyac var.